Salam, axşamınız xeyir dəyərli dostlar. Hər birinizi xoş gördük. Hər birinizi salamlayıram. Mən bu gün kənd çorpasından soyuz pişirdim. Bizdə soyuz istəyir ətlə pişirəndə, istəyir toyuqla pişirəndə ət otu tökürük. Bəzi yörələrdə buna məzrə deyirlər. Bizdə evdə hamımın xoşladığına görə biz kiftədə, soyuzda bu göyərtidən istifadə eləyirik. Dəyərli dostlar, hər birinizdən bir yorum, bir bəyənmə, abunə olsanız mənim üçün xoş olar. Xoş olar. Hər biriniz bir yorum, bir bəyənmə, abunə olsanız mənə dəstək olarsınız. Dəyərli dostlar, bəri başdan hər birinizə təşəkkürümü bildirirəm. Hər biriniz göz haqqınızı halal eləyin. Gecəniz xeyrə qalsın. Var olasınız. Bəri başdan öz təşəkkürümü bildirirəm hər birinizə. Yəni belə dəyərli dostlar, təşəkkür eləyirəm. Dəstək olmağınızı unutmayın. Gecəniz xeyrə qalsın. İşiniz avant olsun. Sağ olun, var olun.